Qanunsuz balıq ovunun qarşısını almaq məqsədi ilə Mingəçeri və Yevlaxın su hövzələrində reyd keçirilib. Reyd 8 saylı Regional Ekologiya və Təbii Sərbəstlik İdarəsi, Mingəçevir Su Polisi və Fövqəldə Hallar Nazirliyinin müvafiq struktur əməkdaşlarının birgə iştirakı ilə baş tutub. Mingəçeri və Varvara su anbarları, həmçinin Qarabağ və Şirvan suvarma kanallarında aparılan reyd zamanı su hövzəsində qadağan olunmuş balıq ovlama alətlərində və sintetik torlardan təmizlənib. Balıq üçün qadağan olunmuş 1500 metrə qədər sintetik tor yığışdırılaraq götürülüb. Reydlərin növbəti günlərdə davam etdiriləcəyi bildirilir. Su polisinin əməkdaşı Mingəçevir xətt bölüş məntəqəsinin əməkdaşı Mustafa Mübariz. Bu günlərin biz 8 aylı Ekologiya Təbii Sərbəstlik Nazirinin əməkdaşları ilə birgə Mingəçevir su anbarı, Varvara su anbarı və Şirvan kanal və Qarabağ kanalında tərəfimizdən reyd keçirildi. Reyd zamanı qanunsuz ovaliyyatı olan sintetik safdan toxunmuş yıkatorları tərəfimizdən 1000-1500 metr təxminən yığıldı və adət üzrə təhvil verildi.